Axşamınız xeyir, hörmətli tamaşaçılar. Ölkədə və dünyada baş verən ən son hadisələrin təqdimatı ilə qarşınızdayıq. Studiyada Ceyhun Əlidir. Əvvəlcə anonslar. İki qardaş Türk lideri Rize-Artvin Beynəlxalq Hava Limanının açılışını etdi. Türk dünyasının mədəniyyət paytaxtı Şuşada 5-ci Xarı Bülbül Beynəlxalq Musiqi Festivalı başa çatdı. Bu 6-cı Avroviziya mahnı müsabiqəsinin final həyəcanı. Azərbaycan təmsilçisi Nadir Rüstəmlinin şansı böyükdür. İndi isə bu və digər xəbərlər barədə daha ətraflı. Bugün Türkiyədə Rize-Artvin Havalimanının açılış mərasimi keçirdi. Prezident İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan açılışda iştirak ediblər. Yeni havalimanına ilk dəfə göyərtələrində Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın və Azərbaycan Prezidenti İlham Əliyevin olduqları təyyarələr eniş edib. Bu şəkillər sözlə ifadə edilməyəcək bir çox məna daşıyır özündə. Rize-Artvin Beynəlxalq Havalimanına ilk enişi İki qardaş ölkənin liderlərinin təyyarələri edir. Qarşılama mərasimindən sonra dövlət başçıları açılışın baş tutacağı səhnəyə gəlir. Cumhurbaşqanımız Recep Tayyip Erdoğan, kardeş Azərbaycan Cumhurbaşqanı İlham Əliyev. Budur, sarsılmaz birliyin nişanəsi ilə bütün dünyaya bir mesaj verir qardaş ölkə liderləri. İlk söz Azərbaycan prezidentinə verilir. Şimdi konuşmalarını yapmak üzere Kafkasların yıldızı, Azərbaycanın güçlü lideri, Azərbaycan Cumhurbaşkanı Sayın İlham Əliyev. Doğmalıq hissilə coşan kütlə qarşısında dövlət başçısı səmimi anlar yaşayır. Prezident İlham Əliyevin çıxışı isə özündə fəxarət, güvən və qardaşlıq hisslərini birləşdirir. Dövlət başçısı Şuşa bəyannaməsində xüsusi tərzdə ifadə edir. Biz dünya çapında bir-birinə ən yaxın ölkələrik və ölkələrimiz çox böyük sınaqlardan keçibdir. Və keçən il bizim qədim və tarixi şəhərimizdə, Şuşa şəhərində Türkiyə-Azərbaycan arasında birgə bəyannamənin imzalanması bizim ilişkilərimizi müttəfiqlik səviyyəsinə qaldırdı. Biz həm dostuq, həm qardaşıq, həm artıq rəsmən müttəfiqik. Və bu siyasət bizə atalarımızdan qalan mirasdır. Atalarımızın vəsiyyətidir. Və biz bu vəsiyyətə sadiqik. Təbii ki, Türkiyənin hər bir qarışı bizim üçün Azərbaycan qədər doğmadır. Mən bugün qardaşımın məmləkətindəyəm və demək olar ki, öz məmləkətindəyəm. Rizə Türk dünyasına böyük lider və mənim qardaşım Rəcəb Tayyip Erdoğanı bəxş etmişdir. Buna görə sizə minnətdarım. Bütün Türk dünyası sizinlə fəxr edir. Bir daha əziz dostlar, qardaşlar, bacılar, sizi bu gözəl hadisə münasibəti ilə, havalimanının açılışı münasibəti ilə təbrik edirəm. Yaşasın Rizə, yaşasın Türkiyə, yaşasın Türkiyə-Azərbaycan birliyi. Dünyada dəniz üzərində inşa edilən 5 havalimanı var ki, onlardan ikisi artıq Türkiyədədir, artıq deyirik. Çünki ikinci məhz bugün açılışı baş tutan Rize-Artvin Beynəlxalq Havalimanıdır. Bu havalimanımızın ülkəmizə kazandırılmasında əməyi geçən başta Ulaştırma Bakanıma, ekibine, mimar, mühendis, işçilerimize, yüklenici firmalarımıza huzurlarınızda özellikle teşekkür ediyorum. Havalimanımızın açılış sevincini bizlerle paylaşan değerli Aliyev kardeşime tekrar şükranlarımı sunuyorum. Çıxışların ardınca Türkiyəli həmkarı Prezident İlham Əliyevə xatirə hədiyyəsi təqdim edir.
Ve o an, devlet başçıları bütün heyetle birlikte havalimanının açılışını edir. Ya Allah! Bismillah! Rize Artvin Havalimanının açılışı elbette ki bölgenin iqtisadiyyatıyla yanaşı hem de turizm potensialına müsbət təsir göstərəcək. Qeyd edim ki, açılışda çıxış edən hər iki ölkə başçısı Türkiyə-Azərbaycan dostluğunun dünyaya nümunə olduğunu bir daha qeyd etdilər. Havalimanı isə ildə 3 milyon vətəndaşa sərnişinə xidmət edəcək. Və bununla da Rizəyə gəlmək artıq əvvəl kimi Trabzondan deyil, məhz Rizə mərkəzdən mümkün olacaq. Açılışda iştirak edən insanlar isə sevinclərini belə ifadə edir. Öncelikle hoş geldiniz. İki devlet, bir millet. Biz Cumhurbaşkanımızı veya sizin Cumhurbaşkanınızı çok seviyoruz. Hoş geldiniz, sefalar getirdiniz. Teşekkür ederim. Hayırlı Allah olsun. Sevgimizi artırsın, muhabbetimizi artırsın. Azerbaycan'a selam olsun. Azerbaycan! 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 Daha sonra birge naharda devlet başçıları arasında görüş devam edip. Bugün Türkiye'nin Rize şehri sarsılmaz kardeşliğe şahitlik etti. Beləliklə, bir millet olarak her birimiz dostları sevindiren, düşmənleri özündən çıxaran daha bir tarixi gün yaşadık. Ramin Hüseynov, Səma Hüseynova, İTV Xəbərin Türkiyə Bürosu, Rize. İstanbul'da Türk Devletleri Təşkilatının üzv ölkələrinin informasiya ve media nazirlərinin yüksək vəzifəli şəxslərinin 4-cü toplantısı keçirilir. Türkiye Prezident Administrasiyasının Kommunikasiyalar İdarəsinin təşkilatçılığı ilə baş tutan iclasının əsas məqsədi bu sahədə əməkdaşlığı inkişaf etdirməkdir. Qazaxıstan, Qırğızıstan, Özbəkistanın nazirləri ve yüksək rütbəli rəsmiləri, eləcə də müşahidəçi ölkələrin, Macaristan ve Türkmenistanın nümayəndələrinin iştirak etdiyi toplantıda Azərbaycanın prezidentin köməkçisi Hikmət Hacıyev təmsil edir. Не только вот интеграция вот мустахкем алақалар достана мунасабатлар Biz birlikdə Ağdama getdik və işğaldan azad olmuş Azərbaycan torpaqlarına baxdıq. Həmin ərazilər Qarabağ və Zəngəzur Türk İslam tarixinin mərkəzlərindən, mədəniyyət mərkəzlərindən və mədəniyyət beşiklərindən biridir və oradakı dağıntıları da siz göz gözlərinizlə gördünüz. Və bunun davamı olaraq biz çox yüksək qiymətləndiririk ki, mediatur proqramlarımız çərçivəsində qardaş ölkələrimizdən 30-dan artıq basın mənsublarının, bloqerlərin, influencerlərin Qarabağ torpağına səfərləri olmuşdur ki, onlar da öz gözləriylə bu dağıntı Türk İslam sivilizasiyasına karşı törədilmiş bu dağıntılıkları, bu vəhşilikləri öz gözleriyle gördüler. Aramızdaki dayanışma ve işbirliğinin nedenli önemli olduğunu yakın zamanda hep birlikte tecrübe ettik. Covid-19 küresel salgın sürecinde devletlerimiz arasında gerçekleşen dayanışma bunun bir örneğidir. Yine şanlı bir zaferle taşlanmasıyla gurur duyduğumuz Karabağ Savaşı sırasında gösterdiğimiz dayanışma bunun bir örneğidir. İkinci Qarabağ müharibəsi zamanı yayılan şayiələr, dezinformasiyalar bizə bu məsələdə həmrəliyin əhəmiyyətini göstərib. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Türk Dövlətləri Təşkilatının Media və İnformasiyadan məsul nazirlərinin və yüksək vəzifəli rəsmilərinin İstanbulda keçirilən 4-cü toplantısına göndərdiyi video müraciətində bildirib. Erdoğan dezinformasiya ilə mübarizədə türkilli dövlətlərin birgə mübarizə aparmasının vacibliyini vurğulayıb. Qarabağ savaşı sırasında şahit olduğumuz yalan ve iftira furyası bize hem bu meselenin önemini hatırlatmış hem de güçlerimizi birleştirmemizin ne kadar vazgeçilmez olduğunu göstermiştir. Savaş sadece sahada verilmemiş. Yazılı ve görsel basından sosyal medyaya kadar pek çok mecrada 44 gün boyunca çetin bir mücadele yürütülmüştür. Ukrayna ordusu Xarkov şəhəri və bir neçə digər istiqamətdə əks hücuma keçib. Prezident Vladimir Zelenski Rusiya hərbiçilərindən azad edilən şəhər və kəndlərlə bağlı məlumat verib. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov isə bildirib ki, Qərbin Rusiyaya qarşı total hibrid müharibəsi böyük fəsadları yaradacaq. Rusiya ordusu Ukraynanın şərqində hücum əməliyyatlarını davam etdirir. İzum istiqaməti regionda hələ də ən qaynar nöqtə olaraq qalır. Lakin Ukrayna ordusu orada əks hücuma keçib və uğurlar əldə edib. Bu barədə Ukrayna Silahlı Qüvvələri baş qərargahı məlumat verib. Ukrayna tərəfi Rusiyanın müharibədəki itkilərinin 27.200 nəfəri keçdiyini açıqlayıb.
Ukrayna Prezidenti Volodymyr Zelenski növbəti video müraciətində bugünə qədər Rusiya hərbiçilərindən azad edilən şəhər və kəndlərin sayını açıqlayıb. Biz Ukraynanın işğaldan azad olunmuş ərazilərini bərpa etməyə davam edirik. Bugünə kimi olan məlumata görə 1015 yaşayış məntəqəsi artıq işğaldan azad edilib. Təbii ki, biz hələ də işğal altında olan hər bir şəhəri, hər bir icmanı xatırlayırıq. Öz növbəsində Rusiya Müdafiə Nazirliyi bir gecədə Ukraynanın 100-ə yaxın hərbiçisinin öldürüldüyünü, 23 zirehli texnikanın sıradan çıxarıldığını açıqlayıb. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov bəyan edib ki, Qərbin Rusiyaya qarşı total hibrid müharibəsi hamıya mənfi təsir edəcək. Qərb bizə qarşı total hibrid müharibə elan edib və bunun nə qədər davam edəcəyini proqnozlaşdırmaq çətindir. Lakin bunun nəticələrinin hamıya təsir edəcəyi aydındır. Biz birbaşa münaqişənin olmaması üçün əlimizdən gələni etdik. Lakin bugün artıq bizə meydan oxundu və biz bunu qəbul etdik. Sanksiyanın nə olduğunu çox gözəl bilirik. Çünki zaman boyu bu və ya digər formada bizə qarşı bu cür sanksiyalar daim tətbiq olunur. Bu arada böyük yedilik ölkələrinin xarici işlər nazirləri Ukraynaya lazım olan silah-sursatı tədarük edəcəklərini təsdiqləyiblər. Nazirlər bildiriblər ki, Ukraynadakı vəziyyət qlobal iqtisadiyyatın inkişaf perspektivini pisləşdirib. ...2023-cü il Türk dünyasının mədəniyyət paytaxtı Şuşa 5-ci Xarı Bülbül Beynəlxalq Musiqi Festivalının 3-cü gününü yaşayıb. Qarabağ səması musiqi təntənəsinin, sülh çağırışının şahidi olub. Festival bugün başa çatıb. 30 il fasilədən sonra həsrətlə gözlədiyimiz Xarı Bülbül Musiqi Festivalı Şuşanın azad olunması ilə yenidən əvvəlki şöhrətinə qovuşdu. Azərbaycanın mədəniyyət paytaxtı Şuşada keçirilən 5-ci Xarı Bülbül Beynəlxalq Folklor Festivalının 3-cü, sonuncu günü də möhtəşəmli ilə yadda qaldı. Festivalda 9 xarici ölkədən müxtəlif folklor üsluplarına çıxış edən musiqiçilərin, rəqs kollektivlərinin, həmçinin Azərbaycanın müxtəlif regionlarından folklor kollektivləri bir araya gəlib. Bizim bir neçə kompozisiyamız vardı. Kompozisiyanın içərisindən Bura Vətəndir kompozisiyası keçdi, müsabiqədə o keçdi, onu ifa elədik. Sevə-sevə də gəldik, burada iştirak elədik. Bura Vətəndir. Bura Vətəndir. Sağ olun. Bura Vətəndir, bura Qarabağdır, bura Azərbaycandır. Bələkan rayonundan gəlmişik. Nə ifa elədiniz, nəyin əziniz, necə keçdi? Nənayibi folklor kollektivi iştirak eləyirik. Keçən ildə iştirak eləmişdik, bu ildə iştirak elədik. Nənayibi İngilo diliyindən mahnı, rəqsi də var, oxuyuruq, çalırıq özümüz. Mən bilən, siz Şuşa mahnısını da bilirsiniz. Bəli, Şuşa mahnını da bilirik. İfa elə bilərsiniz, gəlin. Bəli. Devam eden festivalda xarici ülkelerden gelen qonaqlar öz kompozisiyalarını təqdim etdilər. Azərbaycana geldiğim için çok şadam. Bura ilk dəfə gəlirəm. Belə mühteşem Xarı Bülbül festivalında iştirak etdiyimə görə minnettarlığımı bildirirəm. Ümid edirəm, gələcəkdə də iştirak edəcəm. Mən Azərbaycanı, xüsusən də musiqisini çox sevdim. Tamaşaçılar qarşısında geniş və maraqlı repertuarla çıxış edən folklor ansambulları dinləyicilərə yadda qalan anlar bəxş etdilər. Burada həm qardaş Türkiyə, Özbəkistan, qonşu Gürcüstan, sonra deməli uzaqdan Afrikadan Mali, Ərəb dünyasından Tunis, deməli Misir, sonra Avropadan, Balqaristan, Fransa. Yəni, çalışdıq ki, bu il biz dünyanın bir neçə güşəsindən folklor kollektivləri bura toplayaq, Şuşamıza, doğma Şuşamıza. İlk dəfə 1989-cu ilin mayında təşkil olunan Xarı Bülbül Festivalı uzun illərdən sonra bərpa edilməklə yanaşı, sözün əsl mənasında qürur, zəfər, ləyaqət bayramına çevrildi. Bununla da 5-ci Xarı Bülbül Folklor Festivalı başa çatdı. 3 gün ərzində möhtəşəm musiqili proqramlar izləyə bildik. Həm yerli, həm də xarici sənətkarlar bizə əsl musiqi zövqü yaşatdılar. Növbəti Xarı Bülbül festivallarında görüşənə dək. Xanlar Mehdiyev, Sərxan Daşdəmirov, İTV Xəbər.
Təmsilçimizə uğurlar arzuluyuruq. İdman xəbərlərinin vaxtıdır. Elnur Əliyev studiyadadır. Elnur, axşamınız xeyir. Axşamınız xeyir olsun, Ceyhun. Naxçıvanda şahmat turniri keçirilib. Bəli, beynəlxalq şahmat turnirinin qalibi məhz təmsilçimiz olub. Ölkəmizlə yanaşı İran, Türkiyə və Ukraynadan olan rəqiblərdə mübarizə aparıb. Bu və digər xəbərlər barədə daha ətraflı İTV İdmanda. Söz sizdədir, uğurlar. Təşəkkürlər.